Salam əziz izləyicilərim. Bugün sizə romanda 3 sot torpağın içində yerləşən 2 mərtəbəli yaşayışlı bir gözəl evi təqdim edirəm. Əzizlərim, bu ikinci mərtəbə. Mən çəkişə ikinci mərtəbədən başlamışam. O ikinci mərtəbədə bir dənə belə otaqdır. Bura ailə otağıdır. Bura yenə uşaq yaşaq otağı. Burası sanuzel. Buradan balkona xod var əzizlərim. Açarı yox idi, aça bilmədim. Əziz izləyicilərim, ev ümumi 5 otaqdan ibarətdir. Birinci mərtəbə tam hazırdır. İkinci mərtəbə tam hazırdır. Birinci mərtəbədə natamam işlər var. İkinci mərtəbələ tanış olduq. İndi isə evimizin birinci mərtəbəsindəyik. Evin arası monolitdir. Çox keyfiyyətlə tikilmiş evdir. Bura mətbəxtdir. İkinci mərtəbədə 2 otaq, bir də pilakən. Yəni, bir az yarım çıxdı. Burada birinci mərtəbədə bir yataq otağı, bir də böyük qonaq otağı. Əzizlərim, evin qiyməti 62.500 manatdır. Sənəti icra sərəncamıdır. Real alıcı üçün indirim eləyər səhnə olacaq. Bunun evdə də sanuzel var, həyətdə də var. Həyətdə belə bir həyətdə var. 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 Həyətdə var